söz düzmək söz yanına yox deyil şairlik elə. Ağıl kəmal işidir, bağlıdır dəşdən təmələ. Gərəkdir ruh da ola, dadına ilham da gələ. Əruza baş qoşanın olmamalı hikməti az. Hünərim var qəzəli, Əliyağa vahid kimi yaz. Arxain olmalısan hər deyimin qüdrətinə, kəlmə ahəngə yata, salmaya zehni çətinə, hər beyt sərrast deyilə, bildirə fikri qətinə, vurasan nalamıxa, vallahi burda yaramaz, hünərim var qəzəli, Əliyağa vahid kimi yaz. Özünü salma zora, söyləmə mənlikdir bu iş, canında olmalıdır sirli qüvvə birdə bəriş. Geyinərsən çarığı, amma alınmaz o yeriş. Mənasızdır belə də, qəlbdə istək, arzu, muraz. Hünərim var qəzəli, Əliyağa vahid kimi yaz. Xaliya bənzər var, həm ərişi, arıqacı, söz. Səs avaz rəngi alır, onda şirin, həm acı söz. Sevinç kədər naxışı, qəm qubarın əlacı söz. İlməyə dönmək üçün eyliyən hey, işvəli naz. Hünərim var qəzəli, Əliyağa vahid kimi yaz. Ritmini tutmalı sanki, döyünə sanki ürək. Muğama köklənə ki, etməyə ruhu döyənək. Bu iş bizlik deyil, ha. Söyləyəni əşdi fələk. Adicə kargüzarıq, ağlı olan yox, dammaz. Hünərin var qəzəli, Əliyağa vahid kimi yaz.